28 may metro stansiyası və dəmir yolu vağzalının qarşısındayıq. Əvvəllər bu ərazilərdə xeyli sayda avtomobillərin gediş-gəlişini və parklanmasını müşahidə edirdiksə, hazırda bu ərazilərdə maşınların giriş-çıxışına məhdudiyyət qoyulub. Vətəndaşlar da bu haldan razı olduqlarını bildirirlər. Əladır, ona görə ki, çox rahatdır. Marşrutlara minmək rahatdır. Belə baxanda hər tərəfdə rahatçılıq hiss olunur. Mən tələbə olduğum üçün özümdə, yəni mənim üçün yəni çox yaxşı bir şeydir. Çünki yol falan keçib eləyəndə rahatlıqla daha şey, çünki istərsəmiz yolu pozan qaydalar falan insanlar olurdu. Vağzalda bu maşınların qadağan olması yaxşı bir haldır. Çünki burada tərpənmək mümkün olmurdu. Bir iki dəfə mən qəza hallarda gördüm ki, yaşlı adam keçir, maşın saxlamır, avtobus bir tərəfdən gəlir, vurur. Belə yaxşıdır. Çünki əhalinin sıx gediş-gəliş yeridir. Marşrutlar işləyir, avtobus gediş-gəlişidir. Doğrudan da bu qərar çox alqışlanması bəri qərardır. Çünki ona görə ki, əvvəllər bura girəndə çox çətinliklə, daha insan özü piyada girəndə maşınların arasından keçirdin deyə mən, əziyyət çəkirəm. Buranın bu cür bu sakitliyi, boşluğu nəyə desən dəyər. İnsanlar rahat gedib gələ bilir. Bir neçə həftə bundan qabaq çətin idi həqiqətən də. Bakının mərkəzində yerləşən Xəqani bağının ətrafı da avtomobillər üçün bağlanıb. Belə ki, maşınların burada dövrə vurmağına məhdudiyyət qoyulub. Burada dəyişilib, sərbəstlik yerləşib. İnsanlar məsələn sərbəst gəzirlər buranı. Çox yaxşı, rahat gəzirlər. Qabaq burada keçmək olmurdu maşından. O mağazinlərə girmək olmurdu maşının əlindən. Arxa tərəfə girmək olmurdu. İndi bu saat boşluqdur, təmiz. Sıraət nəzadına, əsrəfi yaxşıdır, bağlamağa yaxşıdır. Mən elə gəlir ki, maşınlar daha az olsa, gözəllik daha yaxşı olar. Daha oksigen bol olar, hava körlənməz. Vətəndaşlar da rahat gəzə bilir, səs-küy azalıb, siqnal səsi yoxdur. Ən azından uşaq keçir, qorxuldu, maşın keçir buradan. Vətəndaş kimi bu yaxşı haldır. Mən burada hər dəfə gedib gələn tərəfə və burada görürsən hərdən axşamlar cavanlardır, səslə, küylə, maşındır burada. Vətəndaşlar gəlir, istirahat edir. Şəxsən bunun bağlanmağına mən müsbət baxıram. Bu yaxşı haldır. Yəni o müsbət halları da deyirəm ki, bura gəlirlər istirahətə. Həyata keçirilən tədbirlər mövcud nəqliyyat qovşağının təkmilləşdirilməsi, ətraf ərazidə parklara, çoxsaylı ticarət və yaşayış obyektlərinin yerləşdiyini nəzərə alaraq, piyadaların rahatlığının və təhlükəsizliyinin təmin olunması, eləcə də Bakının polisentetik inkişaf etdirilməsi üzrə görülən işlərin tərkib hissəsidir. Ələkbər Salih, Zaur Həşimov, Telesər.